Bu hafta sonu teatr ve konsert salonlarımızın sahnesinde maraqlı tamaşalar nümayiş olunacak. Programlara nəzər salaq. Akademik Milli Dram Teatrında bugün saat 19'da Xurşid Banu Natəvan tamaşası nümayiş olunacak. Akademik Rus Dram Teatrında bugün saat 19'da Qələbə tamaşası nümayiş olunacak. Şənbə günü saat 19'da Müsyo Jordan ve Derviş Məstəlişa Pazar günü saat 19'da Əli və Nino tamaşası nümayiş olunacaq. Akademik Musiqili Teatrda bugün saat 19'da Bir Nəfəs Qədər. Şənbə günü saat 19'da Amerikalı Kürəkən. Pazar günü saat 19'da Qadınım tamaşası nümayiş olunacaq. Milli Gənc Tamaşaçılar Teatrında bugün saat 18'de Zəfər gününə həsr olunan İnanıram tamaşası nümayiş olunacaq. Şənbə günü saat 12'de Qoğalın sərgüzəşləri, saat 19'da Leyli və Məcnun, Bazar günü saat 12'de Göyçək Fatma, saat 19'da Yarımçıq Qalmış tamaşası nümayiş olunacaq. Balaca Tamaşaçılar Kukla Teatrında bugün saat 12 ve 14'de 7 Nar Çubuğu, saat 16'da Rus dilində Cipollina, Şənbə günü saat 12 ve 14'de Əli Baba ve 40 Quldur, saat 16 ve 18'de Rus dilində Durna Balığı, Bazar günü saat 12, 14 ve 16'da Lokomotiv ve Vagonlar, saat 18'de Rus dilində Pişiyin Evi tamaşasını izləyə bilər. Konsert salonlarına gəlincə, Dövlət Akademik Filarmoniyasında bugün saat 19'da Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin ifasında Zəfər gününə həsr olunan konsert keçiriləcək. Yeri gəlmişkən, bu həftə 0 kilometr filminin qala gecəsi keçirilib. 33-91 kilometr filminin davamı olan ekran əsərinin təqdimat mərasimində rejissor və prodüser Deniz Ən Yüksək, aktyorlar Derya Pınar Ağ, Ahmet Haqdan Zavlaq, eləcə də yazıcı Beyza Alkoç iştirak edib. 0 kilometr filmi sevgilərinin başladığı İzmir şəhərində yolları yenidən kəsişən İzmir və Ege'nin hekayəsindən bəhs edir. Bir telefon zəngi iki sevgilinin həyatını dəyişir, aralarında yenə bir məsafə yaranır. Cütlüyü 0 kilometr ayırır və filmdə onlar həyatın acılı şirinli sürprizləri ilə qarşılaşır. Azərbaycanda bu qədər yoğun bilgi görmək bizi çox fazla mutlu edir. Azərbaycanda bu qədər çox diqqət görmək bizi xoşbəxt edir. Filmdə çox həvəslə çalışdıq və olduqca gözəl bir iş yarandı. Təkrar bura gəlməyi çox istərdik. Benim Azərbaycana herhalde 6. ya da 7. gelişim olmuş. Benim Azərbaycana 7. gelişimdir. İlk filmimizde de tamaşaçılar bize destek oldu. İndi de. Sanki heyetin bir parçası kimi birinci filmi gözlədilər. İndi de elədir. Kitabın son hissəsini çektik. Film çekilişlerində çok güldük, eğlendik. Ümid edirəm ki, tamaşaçılar da beğenecek. Senari çok güzeldi. Sevdiğim bir iş oldu. Bu hekayeni çok sevdik. Birinci bölüm böyük tamaşaçı kütləsi tərəfindən beğenildi. Ümid edirəm ki, bu da çok seviləcək.